Salam, hər vaxtınız xeyir olsun. Sualın şərtinə baxaq. Sualın şərtində qeyd olunur ki, cədvələ əsasən uyğunluğu müəyyən edin. 1. Kamçatka yarımadasında fəaliyyətdə olan vulkanlar mövcuddur. Biz bilirik ki, Kamçatka yarımadasında deməli, Kulyuçe Sopkası adında fəaliyyətdə olan vulkan var. Bu fikir doğru fikirdir. Doğruya da doğru yazdığına görə sualın cavabını götürə bilərik. 2. Qafqaz, Pamir və Kopaytağ silsilələri geosignalda yerləşsə də fəaliyyətdə olan vulkanlara rast gəlinmir. Təbii ki, bu dağ silsilələri düşür bax bu hissəyə, yəni Alp-Himalay seysmik qurşağına. Bura geosignal ərazidir, amma bunların üzərində həqiqətən də fəaliyyətdə olan vulkanlar yoxdur. Doğru fikirdir, amma doğruya yanlış yazdığına görə sualımızın cavabına götürə bilmirik. Üçüncü, Cape York, Alyaska və Labrador yarımadalarının sahillərini iki okeanın suları yuyur. Alyaska yarımadasına bir dənə baxaq. Alyaska yarımadası baxın burada yerləşir. Bura sadəcə Sakit okeanın suları ilə əhatə olunmuşdur. Yəni variantda verilmiş məlumat doğru məlumat deyil. Yanlışa yanlış yazdığına görə sualımızın cavabını da götürmək olar. 4. Beaufort dənizi coğrafi mövqeyinə görə adalar arası dəniz hesab olunur. Beaufort dənizi Şimali Amerikanın şimal hissəsində yerləşən kənar dənizdir, amma adı burada qeyd olunmayıb. Sadəcə burada sualımızın variantı yanlışdır. Yanlışa da yanlış yazdığına görə sualımızın cavabını da götürə bilirik. 5. Sarı, Tasman və Kari dənizləri donmaya məruz qalır. Gəlin bunların mövqeyinə baxaq. Sarı dəniz, sonra Tasman dənizi buradadır. Tasman və Kari dənizi burada. Bu ərazilər donmaya məruz qalan dənizlərin elə bil ki, yerləşdiyi əraziyə uyğun gəlmir. Həmin ərazilər yerin mərkəzinə daha yaxındır, ekvatora daha yaxındır, tropiklərə daha yaxındır hətta. Ona görə bunlar donmaya məruz qalmaz. Bu fikir yanlış fikirdir. Yanlışa doğru yazdığına görə sualımın cavabını götürə bilmirik. 6. Hindsin yarımadası üzərində formalaşan hava kütlələri ölkəmizdə iqlim tiplərinin formalaşmasına təsir edir. Gəlin baxaq. Hindsin yarımadası burada yerləşir. Subekvatoral iqlim qurşağına düşür. Subekvatoral iqlim qurşağı keçid iqlim qurşağıdır və burada əsasən ekvatorial və tropik hava kütlələri hakim olur. Azərbaycanda tropik hava kütlələrinin iqlimin formalaşmasına, tropik hava kütlələrinin təsiri olsa da iqlim tiplərinin formalaşmasına, ekvatoral hava kütlələrinin təsiri yoxdur. Ona görə bu fikir yanlış fikirdir. Amma yanlışa doğru yazdığına görə sualımızın cavabı kimi götürə bilmərik. Cavabımız oldu 1, 3 və 4. Yəni C variantı.